Bir iki dəfə də sual olub, o da qalmaqallara Tuş Şərif həmən cavablar. Ki evlatlarınızı oxumaq qoyarsınız mı? Qız evlatlarını oxumağa demiş ki, yox. Mən də demişəm, yox. Çünki çox çətin sənə. Çox çətindir, təbii. Həm, məsəl üçün, ailə sahibi olasan, həm evlat böyüdəsən, həm, nə bilim, sənətlə məşğul olasan, həm studiyaya gedib mahnı yazdırasan, həm evdə, məsələn, yoldaşa yemək pişirəsən, bunun paltarlarına çox çətin bir işdir. Oradan qız oxuyanların, xanım ifaçıların işi ümumiyyətlə çətindir. Ona görə heç kim, məsələn, istəmir ki, uşağımız elə əziyyət çəksin. Mənim sırf fikrim onu mən deyəndə ona görə mən demişəm ki, söhbət olur deyirsiniz. Görürəm axı bu insanlar, bu xanımlar necə əziyyət çəkirlər. Ona görə deyir.